Xərcləyən kişi istədiyi qadına pul xərcləyir, yoxsa varlı insanın özü gəlmir tırnaq. Şoförünü göndərir. Həmin gündə şoförə tapşırır ki, bir dənə burası çik, belə adi köynək, pamazlı köynək. Друзейцик, не бывает много. Друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога. Друзьям и мне преграды не видать. Хасис киши менім гөзіме гөрсәрмесін. Не білім, хошым гәлмір әлі кишілерді. Эндірім әлі, эндірім әлі, эндірім әлі, фуан, часы ма, фуан. Эндірім әлісен, сонра кезірсен, шаллық әвіне гірәнде, гөрсен ки сен үшін, yeni bir dünya açıldı burada. Ama ellerim bomboş. Nazlana, yarım nazlana, nazlana, canım nazlana, nazlana. Gel nazlana, nazlana, sen gel nazlana, nazlana. Yarım nazlana, nazlana, canım nazlana, nazlana. Xəsislik kişini dəhşətli dərəcədə gözdən salan bir cəhətdir. Xəsis kişinin əli açıq qadının yanında heç vaxt hörməti ola bilməz. Xəsis kişini böyük ləzzətlə kitayski kişi də adlandıra bilərik. Axşamınız xeyr olsun, əziz tamaşaçılar, xoş gördük sizi. Mən Fərqanə Güla qızının təqdimatında bu bizik verilişini izləyirsiniz. İnanıram ki, bugünkü verilişimiz də maraqlı olacaq. Bugün xəsis və əli açıq kişilərdən danışacağıq. Своим друзьям, своим друзьям здоровья я желаю. Своим друзьям я до утра пою. Своим друзьям бокалы наливаю. И отдыхать всегда люблю в своем кругу. Друзей и денег не бывает много. Друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграда не видать. Друзей и денег не бывает много. Друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграда не видать. Yeni qoşulan tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, bugün xəsis və əli açıq kişilərdən danışacaq istəyərdim. Qonaqlarımızı təqdim edin və başlayaq. Əməkdar artist Nayda xanım Orucova. Xoş gəlmişsiniz Nayda xanım. Və gözəl müğənnimiz, toylarımızın kralı deyim də, Elariz müəllim. Və cazibədar müğənnimiz Mənzura xanım Musayeva. Xoş gəlmişsiniz. İstəyərdim bir hal-əhval tutaq. Necəsiniz Elariz müəllim? Mən çox yaxşıyam. Özümü yaxşı sevirəm. Sizə də minnətdaram ki, mənə dostlarımla bir yerdə dəvət eləmişsiniz. Nayda xanım mənim tələbə yoldaşımdır. Biz uşaqlıqdan dostuq. Yəni, mən birinci kursda və gənc yaşlıq. Uşaqlıqda 17 yaş, 17 yaş böyüdür, ya. Uşaq idiq da. 17 yaş məndə idi, 16 yaş Nayda xanımda. Bir yerdə oxuyurduq. Bir yerdə oxuyurduq İncəsənət Universitetində. O vaxtdan hələ dostluğumuz baş tutub, maşallah bu günə kimi və hər dəfə hər verilişdə bizi bir yerə dəvət edəndə mən çox sevindim. Mən Zura xanımla verişənliyəndə vaxt aşırı düşürük, verilişlərdə bir yerə oluruq, söhbətimiz tutur. Yəni bir insanı keyfiyyət olduğuna görə bu xanımda. Yəni bizim söhbətimiz, zarafatlarımız, fikirlərimiz tutur. Musiqi duyumumuz tutulur. Görə bu insanlarla mənə dəvət eləməyinizə görə çox minnətdaram. Sizə də çox böyük hörmətim var. Çox sağ olun, təşəkkür edirəm. İnstagramda, sonra Facebookda həmişə mən sizi like edirəm. Təşəkkür edirəm, mən də qarşılıqlıdır. İstəyirdim Nayda xanım da fikir. Xoş gəlmişsiniz Nayda xanım. Sağ olun. Necə istirahat elədiniz yayda? Harada oldunuz? Mən bizim
güzel Azerbaycan köşelerinden oradan buradan. Çok güzel istirahat edildim. Çünkü ben gören indi, yani yaydan sonra dille çok böyle teravetlisin, sivyaj ulaşmışsın. Yani ki havada istirahat edildim. Tabiatın koynunda. Ben tabiatı çok seven insanım. Demezdim ki ben romantikim, ancak tabiatı seven insanım. Çünkü bizi tabiatten insan ne istiyorsan kam alırsan. Təbiyyətdən hər şey, bütün o əhval ruhiyyəni sən təbiyyətdən alırsan. Yəni o göydən, o ağacdan, gül çiçəkdən, o çayın axmasından, şırıltısından, dənizin şırıltısından, dənizi bu. Valla hər şeydən mən kəm alıram. Ona görə də mən təbiyyətin qoyunda çox gözəl dincəldim. Sizə də təşəkkür edirəm ki, bugün bu gözəl insanlardan mən bu verilişə dəvət elədi. Selariz bayılar dediyiniz kimi bir yerdə oxumuşu, tələbə dostu olmuşu. Həm də ondan əlavə də dost olmuşu. Yəni biz ay verilişdən verilişə görüşmürük. Yəni belə məclislər dolu görüşürük, gün aşırı da görüşürük. Yəni ki, çox sevir, dostlarla görüşürük, dost məclisində. Mənzurə xanımla da ki, həmçinin mən Sumqayıt teatrında işləyəndə Mənzurə xanımla çox sıx əlaqədə olmuşum. Yəni teatr dəvət olunub, teatrda belə bir səhnələr olub ki, müğənni səhnəsi yadına gəlirdi. Orada ifa eləyib, çıxış eləyib bizi ilə yəni. Səhnədə bərabər. Yəni sizi də ki biz çox istəyirik. Bütün tamaşaçılarımızı da salamlayırıq. Xoş gördük sizi. Mən region televiziyasını çox sevirəm. Bu televiziyanı xüsusilə çox sevirəm. Ona görə sizə uğurlar. Mənzurə xanım da istəyərdim salamlasın. Necəsiz Mənzurə xanım? Sağ olun. Yaxşıyam. Mən də bütün bizə baxan tamaşaçıları salamlayıram. Fərqanə xanımı sevənləri salamlayıram ki bugün ekran qarşısındadırlar, bizə baxırlar. Mən də çox sevinirəm ki bugün dostlarımla məni bir verilişə dəvət eləmişəm.
seçebilirim, ay yarım seçebilirim. Seçebilirim, ay yarım seçebilirim. Gel hasretin etrini duyak deme, bu sevgiye aşka son koyar deme. Ne istersen de ayrılak deme. Ölebilirim, ay yarım ölebilirim. Ölebilirim, ay yarım ölebilirim. Ölebilirim, ay yarım ölebilirim. Ölebilirim. Necəsiz Mənzura xanım? Mənzura xanım, xəsis kişilərə münasibətiniz? Xəsis kişiləri qarşıma qədər çıxıb. Mən elə həyat yoldaşım dünyanın hacı qarası olub. Dünyanın ha, mən belə deyərdim ki, o hacı qarıya 5 dəfə artıq vurub. Mənzura xanımın ürəyi doludur. Acınacaqlı olub, belə bir mövzu oldu. Mən ən yaralı yerimə toxundu. Dəhşət də oradan. Deyim ki, bax siz bilmirdiniz, ümumiyyətlə qonaqlarım heç biri bilmirdi ki, mövzu nədir, heç soruşmamışdılar da. Buyurun mənzə. Yəni, doğrudan mənim bu çox yaralı yerimdir. İnanırsınız, pesok, qənd, düyü, hamısı çəkilib üstünə yazılırdı neçə kilodur. Buradan bunu götürüb, mən biraz əl açıq olmuşam, biz qonşularım biraz vəziyyətləri yaxşı, mən evdən götürüb vermişəm. O da şübhələnib ki, məsələn, tutaq ki, bugün pesok burada çox idi, axı indi azalıb, evdə də tək mənzur edib, bir də mənə bu nə qədər pesok yiyə bilər burada. Yəni, mən bundan götürüb vermişəm, qonşum uşaqlarınız adı görmüşəm, mən onlara vermişəm, ondan sonra çəkib qoyub, mən də xəbərim yoxdur, çəkib qoyub. Gidim yaxşı eləmişəm, vermişəm, qonşuya vermişəm. Sonra gəl, biz iki nəfərik, sən də səhər işə gedirsən, mən də pesoku yeməyəcəm ki, səhərdən axşamacan verirəm qonşuya. Mənzura xanım, çətin deyildi elə insanla yaşama. Çətin idi ki, indi yoxdur da yanımda. Doğrudan çox elə insan, yəni bir paltar əynimi alardım. Hələ də ki, mən özüm qazandım, özüm alırdım. Mən qorxumdan özümə paltar ala bilmirdim. Mən evdən bir 5 manat götürüb xərcləyə bilmirdim. Hələ yadımdadır, bir dəfə bir marojna almışdım, o marojnanın qırğını. Doğrudan deyirəm, yəni mən yalandan... Bu açıqlamalar heç yanda olmamışdı, hə? Yəni bu mövzuya gəlməmişəm, ona görə dəhşət bir şeydi ki, mən 5 manat xırdalayıb dondurma almışdım özümə. O evdə onun qırğına getdi. Nə deyirdi, nə deyirdi? Deyirdi, niyə 5 manatı xərcləmişsən? Elariz müəllim, nə deyir Mənzura xanım? Valla, yəni belə insanlar da var da, yəni, nə bilim, mən görməmişəm, yəni bu cür insan görməmişəm ki, yəni şəkər tozunu, nə bilim, unuyu orada qıranla. Çox əlaçıq insandır, nə üçün? Çünki mən bilirəm də, mən deyəm, İnstitutdan oxumuşum bir bərabər, yəni çay içi, gedməyə, çay içməyə Elari sevmişə, qoymazdı ki kimsə, birinci Elari düşürdü ortalığa, qoymazdı kimsə əliniz alsın cibini. Yəni onun belə xasiyyəti var, çox əlaçıq oğlandı. Mən, valla mən həmişə onun yoldaşına bəxtəvəri oxumuşam ki, sən bəxtəvərsən ki, sən belərin var. Bax, çox evdar, çox ailə canlı, çox uşaq sevər, çox, nə bilim, ailə sevər insandır. Ona ki, o uşaqlar üçün sünə gedər, canından keçər hər şey. O hər şey eləyir balalar üçün. Yəni o ürək, o incə sənət adamında varsa, bax mən, Elari, siz, yəni mən elə gəlir ki, o ürək ola bilməz ki, o daş olsun. Siz danışdınız, yəni mən dəhşətə gəldim. Necə olar ki, unu qıramlan, şəkər tozun qıramlan, nə bilim, konfeti qıramlan, dondurma olmaz. Yəni belə yaşamaq olmaz. Mən məsələn şəxsən özüm, heç vaxt istəmərəm ki, ailəm çoğuluq çəksin, ürəkləri nə istəyər. Əgər mənim, üzr istəyirəm, həyat yoldaşım ürəyindən nəsə keçirsə, bugün ala bilmirəmsə, 3 gündən sonra onu tez alıb verər ki, hə. Elə olmaz, deməyəm. Bəli. Yox, imkana baxır, ola bilər, yoxdursa alma. Mən buna, bəli, bəli, yoxdursa mən buna, sən Elari, sən onu almaya da bilərsən. O, yəni, həyat yoldaşıdır, uşaqdır, hərə yaşayışına baxır. Olan yerdə niyə eləməyəsən? Məsələn, günlərin bir günü mənim ailəmdə, yəni evladlarımdan biri, yəni ürəyi çox, yəni qara kürü istədi. Və elə bir dövran idi ki, bir dövr var da Azərbaycanda. Ki, yox idi, pul yox idi insanlarda, krizis momenti idi falan. Çox bağlı bir şeydir, yəni almaq da çox çətin. Nə isə bir neçə müddətdən sonra, bir həftədən falan, 10 gündən sonra mən pulu düzəldim, onu aldım ki, o istəyirsə onu yesin.
Biz olmaz eğer mən atayamsa onların her bir ailemin üzünə mən cavabdı həm onun tələbini ödəməliyəm. Ondan başqa Mayda xanım deyir ki, tələbili illərində məsəl üçün hansı sürədə əyləşirdisə elanız ödüyürdü. Bu gün də mən eləyəm. Amma düzdür, indi elə biznesmen dostlarım var, elə vəzifə adamları var, dostlarımdır, mənə dəvət edirlər. Onların yanında mən əlimi cürmək. Elaz, mənim ümumiyyətlə ətrafınızda var belə xəsis kişilər. Xəsis insanlar var, amma biz, yəni ki, yəni biz, mənim dostlarım var da, məsələn, tutaq ki, biznesmenlər. 10 nəfər məsələn yığışırlar bir yerə, məni də dəvət edirlər, oturur bir yerdə. Mən onlarsın canlı-canlı oxuyuram, məsələn, mənə pul xərcləyirlər. Cibimə pul qoyurlar da, mənim sənət adamını xalq saxlayır da. Görürsən, biri xəsis seyir, çox pul xərcləmir, amma biz onun üzünə vurmuruq ki, ey bir yoxda, indi qoy bir... Nəsibəti qırırsınız həmin adamla. Yox, indi onun xasiyyəti olur. Hər şey pulun başında. Yox, Mənzura xanım deyən adam, o da ifrat dərəcəsindədir. O, yox. Mən gələndə Hacı Qarıya 5 dəfə artıq vurmuşdu. Mən həyatımda belə, nə bilim, gəldim, düşdüm də indi mənə həyatdır da, yəni ailə qurdum. Baxırsan, bu səviyyədə insan nə deyəsən? Amma çox çətindir, çox çətindir Mənzura xanım əslində elə insanla yaşamaq. İşin pis tərəfi bilirsiniz harasıdır, əziz qonaqlarım. Kişinin məsələn pul verməməyə bir tərəfə, ümumiyyətlə qadının qazancına da qarışır. Nəyə hara xərclədiyinə. Bəli, çox qarışıb. Yəni anava vermə, pul. Mən həmişə anamın üstündə olub da, əlim. Mən həmişə anama köməklik eləmişəm. Mənim evdə üzr istəyirəm. Əgər evdə bir şeyin üstünə çəki ilə yazan adam necə imkan verər ki, kimsə anasına pul versin? Mən həmişə belə bir şey deyim də, mən 8-ci sinifdən pul qazanıram. Məsələn, bacı oraq xınayaqdıları hamısı mənim. Yəni, mən normal, yəni Allahıma min şükür ki, mən indiyənə heç kimə ehtiyacım olmayıb, heç kimə möhtac eləmiyib. Mən pullarımı həmişə anama vermişəm. Tutaq ki, ailə qurdum, indi yəni heç yanda açmamışam da bunu. Mən məsələn, qız dəstəsi ilə toya gedirdim, mən kişilərlə heç vaxt toya getməmişəm. Mən yoldaşımla ayrılandan sonra, məsələn, kampaniyalara getmişəm də, mən qız dəstəsi ilə, orada mənim anamın öz məbləği var idi, yəni mən qazandığım məbləqdən ev aparmırdım, yəni mənim anamın əziyyəti var orada, mən anamın pulunu ayırıb qızlara verirdim ki, bunu mama çatdırım. Düzdür, yoldaşıma xəsiyyəti pis idi, mən bunları açıq-aşkar da eləyə bilmirdim. Mən məcbur idim, nə evdə dava düşsün, nə də o tərəfdə. Yəni, elə tarazda saxlayırdım ki, elə saxlayırdım ki, anam da məndən inciməsin. Yəni, anam incimir, sadəcə mən istəyirəm ki, mən qazandığım anamın zəhmətidir. Mən istəyərdim ki, mənim anam məndən yaxşı yaşasın. İstəyərdim elə verilişimizin bu məqamında çəkilişdə bizə şərait yaratdığına görə 502 restoranın rəhbərliyinə, idarə heyətinə öz təşəkkürümü bildirim. Xüsusilə Cabir müəllimə, Qurd Qapısının yanında yerləşən 502 restoranında ad günlərinizi, nişanlarınızı keçirə bilərsiniz. Əlaqə nömrələrini istəyərdim nəzərinizə çatdırım. 012-502-4529 055-846-1313. Bir daha təşəkkür edirəm Cabir müəllimə. Ümumiyyətlə necədir Elariz müəllim məkan? Məkanla bağlı istəyərdim fikirlərinizi bildirəsiniz. Mən sizə deyim də, burada çox unikal bir toy məclisi keçirmək olar. Girişdə foye var, amma əslində o foye deyil, elə o da bir zal. Mən məsəl üçün burada toy eləsəydim, neyin yərdim? Toyu o foye deyil yərdim. Aşdan sonra insanları keçirdərdim bu zala. Tortu burada kəsərdi və tort mərasimi burada olardı. Çox maraqlı bir toy keçirmək olar burada. Çünki çox... Çox unikal toylardır, bənzərsiz. Zaldan keçirilə balaca zala. Ancaq sən əksinə dedim ki, balaca zaldan sonra keçirilir. Amma Elariz müəllim, deyim ki, Cabir müəllim yəqin ki, baxacaq bizə. Təşkilatçılıqda Mənzurə xanım çox gözəl, yəni bacarıqlıdır bu işlə. Yəni uzun illərdir bu işlə. Deyərdim Mənzurə xanım da məkan necədir Mənzurə xanım? Doğrudan mən elə içəri girəndə bəyəndim, xoşuma gəldi. Dedim ki, çox uyusunuz zaldır. Müəllim, öz təşəkkürümü bildirəm bizə şərait yaratdığına görə. Nayda xanım, baxın, son zamanlar qadınlar daha çox səxavət edirlər kişilərə baxanda. Daha çox əl açıq. Səbəb nədir? Qadına kişiləşir deyəkdir ki. Valla, yox, doğrudan da, hə. Yox, yəqin ki, Mənzura xanım mənə razılaşır. Mənzura xanım, bəlkə düz demirəm. Ümumiyyətlə, son zamanlar qadınlar daha çox əl açıq, səxavətli olublar. Kişilər... Eləmişə, hamısının Allah da Allah ruzusunu yetirsin. Biraz ürək bilirsən necədir, ürək açıq olur. Ürək nə qədər açıq olar, nə qədər xərcləyərsən Allah da Allah sənə olur. Amma
Yani görmüşəm. Mən yenə də deyirəm, mən 8-ci sinifdən bura qədər mən pul qazanıram, bir gündə boş vaxtım olmuyor. Mən yalnız xərcləmişəm, demirəm, özümə nələrsə eləmişəm. Azdan çoxdan eləmişəm, amma anamın 5 uşağı olub, o 5 uşağı mən baxmışam. Mənim evladım olmuyor da bilirsiniz, yəni mən qardaşımın uşağını saxlayıram. Amma mən həmişə istəmir, onlar rahat olub elə bilmişəm, mən rahat olub. Yəni bilmirəm, bu mən nə dərəcədə düzdür, amma həyatda mən belə olmuşum. Hələ ürəyəcə görə versin. Elərz mənim, baxın, nəsə deyəcədim, yadımdan çıxdı. Elərz mənim, nəsə belə bir misal var, bilmirəm düz deyiblər yoxsa yox. Deyir, pul qazanmaq asandır, amma onu xərcləməyə ürək lazımdır. Əslində, Fərqanə xanım, pul qazanmaq da çətindir, onu xərcləmək də çətindir. Mənim Allah öləndən əvzə rəhmət etsin, atam yadıma düşür. Zəhmətkeş insanı idi, çox belə əziyyətlə, alın təri ilə pul qazanırdı. Amma nə vaxt gedirdim, deyirdim ki, atacam 10 manat, 15 manat, sovet pulundan danışır, da 20 manat lazımdır. Məktəbdə yığırlar, tez çıxardır, zülümlə qazanılığı pulu tez verirdi ki, mən başqa uşaqların yanında pərt olmuyum və mənə deyirdi ki, hamından birinci afar ver və sinifdə də elə bilirlər ki, biz ən bağlı insanlar. Amma mənim atam sadə iş adamı idi, zəhmət adamı idi. O xasiyyət də məndə atamdan keçirim. İndi hər gün evə yaxınlaşanda maşınla gedək də istərsəniz əlimi atıram telefona, sən gəlim, evə nə lazımdır istər istəməzdir, çünki atamdan belə görmüşəm. Nəsə deyilir, bir dənə supermarket var məhələmizdə. Ancaq oradan alırıq, nam deyir ki, Elariz ora gəlir, başqa yerə gedir. Bazarlığı özünüz verirsiniz, Elariz mənim. Yəni bir supermarketlərin bazarı verirəm, orada da artıq neçə illərdir məhlədə var. Məhlədə çoxdur marketlər, amma birindən alırıq. Bəli, indi evə nə lazımdır, nə bilim, ət lazım olur, yumurta lazım olur, yağ lazım olur. Yəni onları mən özüm alıb gətirirəm evə. İndi başqa cür kim ala bilər? Qızlarım şükür Allah köçüb gedib, ailə qurub. Oğlum təhsil alır xaricdə. Bir xanımım da bir mən. Onu da keçirib buraxmıram. Niyə elə öz mənim, niyə? Gedir, çünki orada təkdək oğul, gedir Ərdən onun yanına. Ancaq çox vaxt Lariz tək qalır. Mən də oyunla həmişə danışırdı, deyirəm ki, narahat olmasın. Biz baxırıq Lariz. Deyərdim elə verilişimizin bu gözəl məqamında Lariz mənimdən bir gözəl ifa gəlsin və sonra davam edək. Mən sizlər üçün dostluğa aid bir mahnı oxumaq istəyirəm. Elə bu mahnı məncə yerinə düşər, çünki mən elə verilişin əvvəlində Fərqanə xanım dedim ki, Naidə xanım da, Mənzura xanım da mənim dostlarımdır. Biz səmimi dostlarıq, biz təmənnasız dostlarıq, illərin dostlarıq. Bu mahnı da MDB dövlətlərində çox populyar olan bir mahnıdır. Yəni bunu çox müğənnilər oxuyublar. Azərbaycanda mən ilk dəfə bunu oxudum və bu mahnı sizlərə təqdim edirəm. Mahnı belə adlanır, Svayim Druzyam. Своим друзьям здоровья я желаю, своим друзьям я до утра пою, своим друзьям бокалы наливаю, и отдыхать всегда люблю в своем кругу. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать, и если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей денег не бывает много, друзей могу я вам на пальцах посчитать, если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать.
ворота для друзей, пусти к себе веселье. Пускай не гаснет до утра волшебный свет костра, и будешь помнить ты всегда те чудные мгновения, которые запомнятся, поверь мне, навсегда. Друзей денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Своим друзьям я до утра пою, своим друзьям бокалы наливаю, и отдыхать всегда люблю в своем кругу. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Teşekkür ederim İlariz müəllim. Çok güzel mahnıydı, çok hakikaten. Mövzumuza da uyğundur, özümüzə də uyğundur, verilişə də uyğundur. Efirimizə yeni qoşulan tamaşaçıları nəzərinə çatdırım ki, bugün xəsis və əl açıq kişilərdən danışırıq. Xəsislik kişini dəhşətli dərəcədə gözdən salan bir cəhətdir. Bir də görürsünüz ki, xəsis bir kişi ilə bir əl açıq qadın bir evdə yaşayır. Mənzura xanım, sizcə həmin o xəsis kişinin... Mənzura xanım yaman gülür. Sizcə xəsis kişinin əl açıq qadının yanında hörmət ola bilər? Bilirsən, əgər ailədirsə, ailəyə görə ona hörmət qoya bilərəm də. Yəni, ailə dağılmasın deyə mən ona hörmət qoya bilərəm. Ailə deyilsə? Ailə deyilsə də, nə bilim, valla, bəlkəm yoxudursa, utanırsa, oh, tamam, başqa şeydir, onu üzə vurmazlar. Amma... Mənzura xan, kasıblıq yox. Kasıb kişidən getmir, xəssis kişidən. Yəni, deyirəm, biri var, indi yoxdur, amma varıdırsa, o eləmirsə, o, nə bilim. Hörməti ona. Bu insan, məsələn, elə insanlar var ki demək biraz yaxşı olmur. Məsələn, otururuq hamımız həmişə mən məsələn, Elariz deyir dostlarım məsələn, şotu mən verirəm məsələn, çox vaxt yəni, mən o, elə bir ki, bu şeyə öyrəşmişəm ömür boyu Sinifdə həmişə hamı girirdi bu fetək, Mənzura axşamıxın ayaqdadan gəlib, şot Mənzurəli idi. Yəni elə bir ki, bir növü mən bu hala öyrəşmişəm. Yəni mən kişi, qadın oturanda da hiss eləmirəm ki, mən məsələn bugün burada qadınam da. Elə biləm ki,
Hə, oradan deyirəm, gətirəndə deyirəm bura gətir. Yəni dostuq da, hamımız dostuq. Oturanda məsələn elə bir iş olsa verirəm, rahatlaşıram. Bilmirəm, nə bilim. Həqiqətən Mənzurə xanım düz deyir. Olub biz dəfələrlə çəkilişdən çıxanda Mənzurə xanım onu düz qeyd eləyir. Yəni sağ olsun, həqiqətən əl açıq xanımdır. İstəyərdim bu gələcəm həmin o yerə. Nayda xan, buyurun. Siz də istəyərdim. Sizcə xəsis kişinin əl açıq qadının yanında hörməti ola bilər? Yox, xəsis kişi mənim gözümə görsənməsin. Nə bilim, xoşum gəlmir elə kişilərdən. O saat mənim gözümdən düşür o kişi. Ümumiyyətlə olub, yəni rastlaşmısınız? Bu saat deyim də. Mənim elə rəfiqələrim var ki, oradan da bayalar Mənzurə xanım dediyi kimi, əlinin cibinə salıb şotu verirlər. Yəni elə rəfiqələr, ən yaxın rəfiqəm də belə elərdi. Yəni ki, yığır, mən zəng edirəm mənə, boşsan, tamaşa zadın yoxdur, deyirəm, yox. Gedəyən o xanı qutab bilməyəm, misal üçün də. Hə, gedir, hə, durub yığışıb gedir. Yəni biləm ki, o şotu o verir, heç qoymur da əlbi salasan cibinə. Deyirəm, ay balam, həmişə sən versin, qoy bir dəfə mən ver. Benim pulum var, maşallah. Amma mən istədiyimdə, qoy söz bu. Amma kişilər, yox, misal üçün bayalar Mənzurə xanım yenə deyirəm, gətirəm ona ki, yoldaşıyla danışdı. Mənim keçmiş yoldaşım, o indi ayrılmış o çoxdan. Yəni həmişə əl açıq olub. Günü bu günə qədər o mənə kömək eləyir. Baxmır, baxmır ki, biz ayrılmışıq, biz ayrı yaşayırıq, yəni o uşağa da baxır. Bəli, o uşağa da baxır, ancaq mənə kömək lazım olanda birinci mən ona müraciət edirəm, mən ona ağız açıram. Bilirsiniz, elə də dostlar var ki, doğrudan da adam fikirləşir ki, heç dosta ağız açmaq lazım deyil. Dost həmişə bilir ki, sənin ehtiyacın var, sən sənət adamı, sənət adamı pul yoxdur. Sən sənət adamısan, həmişə o dostlar səni arxa durursan. Var indi elə dostlar? Var, bəli, bizdə var. Məndə şəxsən var təmənnasız dostlardan ki, o doğrudan da bu günü bugünə qədər onlar mənə kömək eləyirlər həyatda yaşamaq üçün. Ancaq əli açıq kişilər mənim ətrafımdadır. Simic kişilərdən mənim aram yoxdur. Yəni mənim dostlarım var çoxlu. Allah hamının canını sağ olsun. Simic kişi. Yəqin ki olub, olmamış olub. Bilsən mən bir hə ola bilsin hə. Bilsən mən ümumiyyətlə insanlığı çox qiymət verirəm insanlığa. Yəni istər simic olsun, istər xəsis olsun, istər kasıb olsun, istər varlı olsun. Ancaq mənim üçün ən vacib insan. İnsandırsa mən hər şey keçə bilərəm onun üçün. Var olub eləməyə. Olmayana o heç. Var olub eləməyənə təbii ki o biraz yaxşı hərəkət deyil. Elariz mənim. Elayəz mən, baxın, xanım, Nayda xanım bayaq dedi ki, bəs gedib oturub haradasa çörək yeyirikmi? Ümumiyyətlə, bugün o kişilərin sayı azalıb. Qadınlar daha çox gedirlər harasa çörək yeməyə. Qadınlar daha çox hesab verirlər. Mən elə deməzdim Fərqanə xanım. Məsəl üçün, mənim dostlarım var. Hansı ki, Nayda xanım demiş ki, gecənin bir yarısı zəng gəlir ki, ha, nəyin deyirsən, durum, yatmışam. Ə, dur, geyin, gedirik filan yerə. Bəli, təsəvvürən gecə saat 1-dir, yatmışam, uzanmışam, dururam, geyinirəm, otururam maşına, gedirəm yibismiyyət, çünki dostlar. Orada da mübahisə düşür axırda ki, mən deyirəm, mən hesabı verəcəm, o deyir, mən verəcəm hesabı, yəni kimsə hesabı verir. Hər zarafatca bir-birimizdə deyirik ki, bugün mən neydi, Şotar usta verir, Şotar usta verir. Mənim yadıma gəlir bir dəfə bizim hörmətli şairimiz, çox hörmət verdiyim Vüqar Əhməd. Yanında da bir 3 nəfər tanınmış insanlar var idi. Nə var, nə yox, necəsiz, mən də Vüqar Əhmədlə dostsam, yaxın dostsam. Dedi ki, bilmirsən, necə dostsam, bugün mənim ad günümdür. Dedi, nə danışsan, doğrudan, bugün sənin ad günümdür. Yox, bu yaxınlar, 1-2 il əvvəl. Nə danışsan, bugün sənin ad günündür, mən necə yadımdan çıxır, mən buraya gedirəm, vaxtım yoxdur. Çıxartdım cümlədən 100 dollar, tutun bunu, gördünüz də, gedin, yiyin üçün. Bir dənə də xaricəm, 50 qram mənim sağlığıma içərsin. Ümumiyyətlə, indi mən bu öz hərəkətimdən danışırım, amma ümumiyyətlə götürəndə hər bir incəsənət adamını cəmatımız himayə eləməlidir. Bu bir nəyə? Qədimdən belə olur. Nəyə görə? Mən onu əsaslandırım da, hələ belə yox, mən incə sənət adamıyam, ona görə yox. Başqa bir insan, başqa bir sənət sahibi gedib bu stəkanı düzəldib, onu satır, pulun qazanır. Kimsə bizneslə məşğul olur, kimsə istehsalla məşğul olur, kimsə bina tikir. Həmin momentdə Nayda xanım gedib hansısa rolə əzbərləyir. Mən gedib
studiyada mahnı yazdırlar. Mənzurə xanım gedir hansısa bir bəstəkarla görüşür. Siz də həmçinin kimdənsə gedib intervyu alası verir, hazırlayırsınız. Biz pul barədə düşünmürük. Ona görə pul məsələsi bizdə həmişə 18-ci planda olur. Ona görə də məsələn mən kişilər görmüşəm ki, "Ay, dünən radioda oxudun, xoşuma gəldi mahnı. Çıxartdı pulu qoydu." "Ay, istəmirəm." "Yox, qoydu." "Nə dəxli var? Toyda oxudun mənim üçün, ya radioda oxudun mənim üçün." O mənə hal olsun el adamlar, o incəsənət adamını himayə edir. Bunu vaxtıkən Hazır Zeynalabdin Tağıyev restoranda görüb aktyorlar yiyib içir, deyirlər ki, onlardan hesab almıyor. Bir həftədən sonra yadına düşür ki, o restoranın hesabını vermək lazım. Gəldi ki, biz filan kəs, o nə qədər eləyir onların, bağla, hesabı bağla, verin pulu. Hazır, bir həftədə yiyib içirlər onlarda. Yəni aktyorlar indi pul qazanan adam deyirlər. Bu həmin bu hadisə filmə salıblar. Onun haqqında film, Nağıyev, Ağamusa Nağıyev haqqında filmdir. Ancaq orada Tağıyevin o həmin o səhnəci var idi bəli. Çox gözəl kişilər olub qabaqda oradan da. Pul xərcləyən kişilər olub. Yəni ki mənim dediyim o deyil ki qadını bu. Ümumiyyətlə sənət adamına. Ömür boyu atı dədə babadan biz görmüşük ki sənət adamını xalq saxlayıb. Xalq ona qiymət verib, xalq onu saxlayıb. Mənzurə xanım, təşəkkür edirəm Nayda xanım. Baxın, bəzi qadınlar əl açıq kişilərin səhvlərini bağışlayır və bağışlamağı bacarır və bağışlayır da. Yəni, əl açıq kişilərin. Əl açıq kişilərin. Səbəb nədir? O həmin o nəyəsə göz bağlamağın. Valla kimsə bağışlayır, amma mən bağışlamıram. Səhv istəyir ki, əl açıq kişi oldu, istəyir yox. Mənim xarakterimdə elə bir şey yoxdur. Yəni səhv eləmə, mənim qarşımda səhv eləmə. O işi mən bilməm, bəlkə Nahidə xanım o suala cavab verə bilər. Ola bilər nəyə görəsə belə fikrim var ki, yəni pulu var, eybi yox keçirəm. İnsanlar var ki, söhür var yoxunu, pul verir, deyir, hə, sağ ol. Yox, ya ki qarşılaşmışam, yəni mən o insana nifrət eləmişəm ki, o adam onun söhüşünü qəbul edir, nə var, ona 5 manat pul verici, o mənlik deyil, ümumiyyətlə, mən bilmirəm, mən tamam başqa bir insanım, mənim iç dünyam başqa bir şeydir, mən belə şeylər qəbul eləmirəm. Ümumiyyətlə, pul verən, yardım eləyən, himayədarlıq eləyən kişi heç vaxt o adamı təhqir eləməməlidir ki, onun elədiyi yaxşılıq dərəcədən çıxır. Sən yaxşılıq edirsən, bir qədər də üstünə də bir şirin... Yox, içmişdir sən Allah bağışda, içib lazımdır. Yox, yaxşılıq edirsən, üstündən bir xoş sözlədi, laf olsun əla. Yoxsa burdan söylürsən, oradan pulu verirsən, olur, heç-heçə. Nayda xanım necə, bağışlayanlardandır? Bilirsiniz, mən yenə də deyirəm, mənim üçün xəsis... İnsan xəsis kişi, artıq mən onu qəbul edə bilmərəm xəsis kişini. Kişi kişidirsə əgər, söz kişi sözü varsa üstündə, o əl açıq olmalıdır. Vəssalam, mən bunu bir kəlmə ilə bunu deyirəm ki, əgər kişi, yox, olan yerdə sözsüz, yox, söhbət varlı kasıbdan gelmir, söhbət xəsis. Bəs onu da söhbət xəsis əl açıqlıqdan gedir, varlı kasıbdan gelmir. Əgər bu adam xəsisdirsə, heç nə ona deməyə bilməz. İstəyərdim elə verilişimizin bu məqamında tamşaçıların nəzərinə çatdırım ki, bugün xəsis və əl açıq kişilərdən danışırıq. Mənzurə xanımla bir gözəl ifa gələcək və davam edəcək. Gülün
друзьям, своим друзьям здоровья я желаю. Своим друзьям, своим друзьям я до утра пою. Своим друзьям, своим друзьям бокалы наливаю. И отдыхать всегда люблю в своем кругу. Друзей и денег не бывает много. Друзей могу я вам на пальцах посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграда не видать. Друзей и денег не бывает много. Друзей могу я вам на пальцах посчитать. И если выпадет мне дальняя дорога, с друзьями мне преграда не видать. Təşəkkür edirik Mənzərə xanım. Mənzərə xanım mahnıları gələndə adam yerində dayana bilmir. Yeni qoşulan tamaşaçıların nəzərinə çatdırım ki, bugün xəsis və əl açıq kişilərdən danışırıq. Elayiz müəllim, istəyərdim elə sizdən başlayım. Kişilər istədiyi qadına pul xərcləyir, yoxsa onun fərqi yoxdur? Mən elə yer ki, söhbət imkanlı kişilər gedir də. Yəni imkanı olmayan kasıb onunla işimiz yoxdur. Hər kişinin imkanı varsa, əlbəttə ki, istədiyi xoşladığı qadına hədiyyələr eləyir. Yox, söhbət hədiyyədən getmir. Ümumiyyətlə. Yəni ki, istədiyi, xoşladığı xanıma hədiyyələr eləyir, ona pul xərcləyir. Amma elə kişilər də var ki, onlar yəni qadına, yəni bir sevgili kimi yox, bir dost kimi baxır. Əgər o qadın incəsənət adamıdırsa, yenə də ona bir dost kimi baxır, ona pul xərcləyir, ona himayə eləyir ki, bu incəsənət adamıdır. Yəni ona görə yox ki, bu mənim sevgilimdir, mütləq mən buna hədiyyə almalıyam. Üzüyü almalıyam, sırğı almalıyam, yox. Yəni, münasibətlər cürbəcür olur. Yox, təbii ki, söhbət pul xərcləyən kişidən gedir. Yəni, pul xərcləyən kişi istədiyi qadına pul xərcləyir, yoxsa fərqi yoxdur? Bir də açıqlayıram. Yəni, pul xərcləyən kişi xoşladığı xanıma pul xərcləyir. Əgər o səxavətlidirsə, pul xərcləyir. Yəni, ona bir balta... Elə kişi var ki, istəmədiyi qadına da xərcləyə bilər. Bəli, hörmət elədiyi qadına pul xərcləyir. Yəni bu Elazman bəlkə qadınlardan soruşaq, daha yaxşı qadınlar bilən. Ayda xan götürək də, məsələn biz harasa gedirik. Sənət adamıyıq da. Yəni el aləm bizi tanıyır. Yəni təkcə Azərbaycanda yox, yəni dünya Azərbaycanlıları bütün ölkədə tanınırıq. Elə bir insan var ki, təsadüfən gəlir o yerə, görür sənət adamını, öz hədiyyəsini göndərir onun üçün, misal üçün də. Yəni sənət adamı və o səxavətdir, o xeyir, o pul xərcləyən kişidir. O həmin o pul xərcləyən kişi, həmin o xəsisli eləməyən kişidir o. Mənzərə xanım da istəyərdim, yəni fikrini bildirsin. Ümumiyyətlə necə kişi istədiyi qadına pul xərcləyir, yoxsa... Valla, hörmət elədiyi qadına da xərcləyər, yəni bilir ki, onun problemi varsa, ona məsələn, xərcləyən kişi xərcləyir. Xərcləyən kişi xərcləyir. Onun başqa bir şeyləri yoxdur. Elayiz müəllim, əvvəllər bilirsiniz də, qadınlar yaxşı pul yığdığına görə, əvvəl pulu qadınlar yığırdı. Amma neysə bugün kişilər özləri öz pullarını yığırlar. Səbəb nədir? Valla, o ailədən asıldır. Mən ümumiyyətlə, yəni ailədə yeganə... Elayiz müəllim, pulun kim yığır? Onu demək istəyirəm. Ailədə yeganə pul qazanan adam mənəm. Çünki qızlarımın öz ailəsi var, onlar da evdar qadındırlar. Oğlum da hələ ki, Allah bütün bağları xoşbaxt etsin. Oğlum da ki, hələ oxuyur, xanımın da evdar qadındır. Yəni yeganə pul qazanan adam mənəm və gəliri çıxarı mən yaxşı bildiyimə görə. Hərdən evdə mübahisəmiz olur həyat yoldaşım. Mən deyirəm, sənin riyaziyyat müəllimin kimdir? O çox pis adamdır. Çünki hələ məsəl üçün tələb müəyyən şeylər var ki, deyirsən o işi eləyək. O işi eləmək üçün demək, gəl durcada eləyək, bu dəqiqə. Nəyinəsə pulum var ona. Pulumuz var, yəni o səviyyədə deyil də. Yəni o səviyyə əvvəl pulumuzu çatdıraq, sonra onu əldə eləyək. Yəni ona görə, yəni pul mənim əlimdədir ailədə. Çünki mən bu işi, yəni həm mən bu işi daha yaxşı biləm. Amma elə kişilər var ki, məsələn qadını, onun xanımı, demirəm ağıllıdır, yəni hesablamanı daha yaxşı bilir. Ola bilər ki, o pulu o yığır, o saxlayır. Amma mənim kimi adam, məsələn, mən riyaziyyatda məktəbdə çox yaxşı oxumuşam riyaziyyatı, müəllimlər. Bəs Elayiz müəllim, pulları harda olur? Soruşum, bankda yoxsa evdə yığır? Yox, evimdə deyim də sizə, 80 manat, 100 manat. Deyəcəm. 80 manatdan, 100 manatdan artıq evdə pulum olur. Yəni, şuralla banklarımız var, bankda olur.
Arif müəllim kamera qarşısında belə. O ki qaldı pul harda olur? Pul gəlir evə, o evdə bir dənə yer var Quranın yanında. Quranın yanında yığılır. Qurandır, Mir Məhsum ağanın şəklidir. Bəli. Sonra qaynanan ağa seçdi, o rəhmətlinin şəklidir. Yəni onların yanında pul qoyulur. Ona görə bərəkətli olur. İndi biz belə inanmalı adamıq. Mənzura xanım necə? Mənzura xanımın necə? Pul yığmaqla arası necədir? Ümumiyyətlə, pulu mən yığmıram. Mənim anam evimdədir, mənim baş tacım. Mən nə gəldi, heç saymıram, bilirəm mama. Mama bilir haqqı hesab nədir. Aranız necədir, ümumiyyətlə, mam? Belə biraz... Yox, belə deyək də, gələ deyək də. Ümumiyyətlə, yox, pul saymıyor, ümumiyyətlə belə deyək də, pulu sevən xanımsız. O qədər də deyərdim, yox. Yox, yox, yox. Pul təbii ki, lazımdır. Bilməm, Allah da Allah, mən hər zaman pul yetirib. Pulu o qədər də sevmirəm mən. Mən istəyirəm, dostlarım yaxşı olsun. Bilmirəm, düz deyə Allah da Allah deyir ki, pulu sevməyən adamı pulu vermirəm. Yəni, təbii ki, olub, hər zaman olub deyə mən pulun heç vaxt dalıca qaçmamışam. Amma gəlin belə deyək də, bilmirəm, kimsə məndən incəyə bilər, yəni ki, siz məndən razı olarsınız. Bugün amma elə bir cəmiyyətdə yaşayırıq ki, Lariz müəllim, pulun olmasa çətindir. Sevən adam başqa şeydir, pulu sevən adam razı. Bir insan tanıyıram, bax, toya gəlir. Bəlkə də o insan əlini o şirvanın vaxtında yadıma düşdü, bax, indi dediniz. Hamı gəlib 50 minlik qoyurdu ora, o gəldi 4 dənə şirvanı belələdi qoydu stolusuna. Özü də bilir ki, buna yaraşmır o 4 şirvanı. Tanınmış, yəni tanınmış. Bəli, o azından ora 100 dolar, 200 dolar pul qoymalıydı. O insan gəlib 50 minlik belə çördü, 4 dənə şirvan qoydu, 5 dənə də eləmədi, 50 minlik də qoymadı. Amma belə eşitmişəm ki, pulu sevən insana pul gedir. Bilməm, yəyin ki, razılaşarsın mənə. Bugün pulsuz bilirsiniz, bilməm, cəmiyyətdəndir, yoxsa yaşadığımız mühitdən asılıdır. Pulsuz bugün çətindir. Yəni, hörmət deməzdim, düzü təmənnasız dostlar var. Siz düzdür, pulsuz çətindir. Nəyə görə, mən onu sizə açıqlayım. Yadınıza gəldi, hamımız Sovet dövründə yaşamışıq. Komünist ideologiyası var idi. İnsanlarda istəmirlər ki, insanlar varlansınlar, yaxşı yaşasınlar. Olsun ki, komünistlərin ideyası oydu. Ona görə də belə bir söz buraxmışlar cəmiyyətə ki, pul əl çirkidir, pulu hörmətdən salmaqsın. Amma bugün pul nədir? Pul qüvvədir. Mən əgər kiməsə yaxşılıq eləmək istəyirəmsə, kiməsə yaxşılıq eləmək istəyirəmsə, əlimi cibimə salıb pul verməliyəm ona ki, ged özü ev al, ged özü maşın al. Əgər məndə o pul yoxdur, o qüvvə yoxdursa, mən o adamı yaxşılıq necə edeyim? Pul necə əl çirki ola bilər ki, bugün pulu olan oğlanı, pulu oğlan qadının ətrafına yığışırlar, ətrafındadır hamı. Necə pul... Bəli, mən də onu deyirəm ki, o pul əl çirkidir deyən o komünist ideologiyasıydı. Bugün pul ruzudur, bərəkətdir, qüvvədir. Pulu bəzən... Bəzi adımlar... Çox təəssüflər olsun ki, bəlkə kimsə mənlə razılaşmaya bilər, Mənzura xanım. Hörmətdir. Ən əsas bugün pul hörmətdir. Fərqini xan, biz sənət adamıq, mən sənət özümdən danışıram. Məndə heç vaxt, demək ki, pul var, yox, heç vaxt olmuyordur. Yəni, sənətə biz pul qazanmırıq. Biz sırf sənətə gəlmişik, pul qazanmaq üçün yox, hörmətə gəlmişik. Ancaq mənim ətrafım, mənim rəfiqələrim, dostlarım o qədərdir ki, hamısı hörmətə görə, nəyə görə, ürəyimə görə. Mədə xan, bugün əgər siz gedib haradasa oturub... Yəni, mənim bugün pulum yoxdursa, mənə hörmət eləmirlər. Yox, indi hamının özünə görə cibində pulu var. Yəni ki, qonaqlarım da mənə razılaşır. Əgər bugün sən haradasa gedib oturub çörək yiyə bilmirsənsə, kimi içinsə, heç olmasa iki dostun üçün hesab verə bilmirsənsə, bugün çətindir. Yox, düzdür, elə də var, düzdür. Amma pul hörmətdir. Deyərdim, elə verilişimizin bu məqamında Elariz müəllimdən bir gözəl mahnı gəlsin, sonra davam eləyək. Elariz müəllim. Mən məmniyyətlə sözləri və musiqisi Elariz Məmmədoğluya aid olan Elariz Məmmədoğlunun ifasında səndədir gözlərim mahnısı. Sevdi beni, doymaz yaşamak.
gözlerim sendedir, gözlerim sendedir, gözlerim sendedir, gözlerim sendedir, gözlerim sendedir, gözlerim. Всегда люблю в своем кругу. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Друзей и денег не бывает много, друзей могу я вам на пальцах посчитать. Если выпадет мне дальняя дорога, с друзьями мне преграды не видать. Təşəkkür edirəm Elariz müəllimə. Gözəl mahnıdır. Sizin belə yəni istərdim mahnı ilə bağlı fikirlərinizi bildirin, sonra keçək mövzuya. Deməli mahnının sözləri və musiqisi mənə aiddir. Sağ olsun Fərid Ağayev aranjmana görə, Hatəm Nəbioğlu həm səs yazmağıma görə, həm düzənləməyinə görə. Rusça svidenya deyirlər. Mahnını yaxşı düzənləyib. Yəni şükür Allaha el şənliklərində, verilişlərdə yaxşı qarşılanır. Baxış sayı da normaldır, yaxşıdır. Yəni razıyam mənlə çalışan insanlarla. Yo, çox gözəl mahnıdır. Elə istəyərdim verilişimizin bu məqamında bizə çəkilişdə şərait yaratdığına görə Cabir müəllimə öz təşəkkürümü bildirəm. Qurd qapısının yanında yerləşən 502 restoranına öz təşəkkürümü bildirəm. İstəyərdim əlaqə nömrələrini nəzərinizə çatdırım. 012-502-4529 055-846-1313. Bir daha təşəkkür edirəm Cabir müəllimə. Bax, sualım hər birinizədir. Bəzi kişilər pul, çox pul xərclədiyi qadını itirməkdən qorxur. Çünki həmin o qadından ayrılanda təkcə o qadını yox, o xərclədiyi pulları da itirmiş olur. Bu da kişiyə çox böyük bir ağır zərbədir. Nayda xan, fikriniz, münasibətiniz? Mənə gəlir ki, bax, məhz bizim görüş mövzuya aiddir. O kişi xəsiz kişidir. Çünki hər bir qadına xərclədiyi pulu kişi xərcləyirsə, O qadının puludur. Necə yəni onu itirəndən sonra o fikirləşir ki, o pulu da itirdir. Həm qadının pulu hardan oldu? Kişinin puludur. Ya, yox, xərclədiyi, kişinin xərclədiyi pulu artıq qadınındır da. Yəni o
o kadına xərcləyirsə. Yəni o qadını itirəndə onun üçün böyük bir ağır bir zərbə olur da. O qadınla bərabər itirməsin. Çalışsın itirmə. Pul xərcləməlidir itirməmək üçün. O elə bəs mən onu deyirəm də qazanmalıdır ki, ancaq ümumiyyətlə kişi nə üçün pul qazanır? Qadın üçün pul qazanır. Pulu yəni kişi qazanır. Pul kişini qazanmır ki. Kişi pulu qazanır. Elaz mən bu kişi qazanan kişi kişidir. Çünki ona görə deyirəm, əsl sözün mənasında əsl kişi. Elaz mən qadınları bankomat adlandırmaq olar? Qadınları bankomat adlandırmaq olmaz. Çünki bankomatdan pul çıxarırlar. Bankomata pul qoymurlar. Hə, qadından pul çıxarmaq olmaz. Ona görə bankomat deyirlər. Çünki pulu qoyurlar banka, gedib bankomatdan onu çıxarırlar. Ona görə qadının bankomat olamaz. Kişidən pul çıxartmaq asandır. Qadından pul çıxartmaq. Kişilər bankomat ola bilər, bəli. Bu bayaq sual veririz Nailə xanım, elə hamımıza. Mən ona bir cavab verim. Şimdi mən bir tanışım var, kişi xeylağlı. Və bir öz ailəsindən əlavə bir sevgilisi də var. Sevgilisi də çox gözəl bir xanım falan. Ailəsinə necə baxırsa, o xanıma da elə baxırdı. Deməli bunun üçün ev, eşi, evin bütün aksesuarları, mebeli, zadı, pulisosu, hər şey bunun üçün eləyib. Günlərin əs çəkən, valla hər şeydən, yəni bıçağınızdan, qaşığınızdan, hər şey ev qurub bunun üçün da, yəni imkanı da var. Günlərin bir günü bu xanımı, həmin o tanıdığım kişi xəyanət üstündə tutur. Nə vermişdi? Axırıncı pulisosa qədər, qaşığa qədər hamısını geri alır. Eləzmənim pulisosu da aldı, ən əsas. İnanırsın, biz əvvəl güldük, zarafat elədik ona ki, pulisosu da almışsan, keçirsən. O da deyir ki, qardaş, mən onun yanmışlığını elədim. Deyir, mən ona deyir, mən onun üçün ev qurdum, o adam kasıb ailənin bir qızı idi, düzdür, gözəl idi. Mən onun üçün, o deyir, ərə də geçsəydi bu səviyyəni görməyəcəkdi. O adam üçün ev, eşik, maşın aldı. Hər bütün cehiz gətirmirlər. Bu cehizi özü aldı düzəltdi. Deməli o kişinin necə plesostamışdısa, kişi də axırda plesosu da. Mənzura xanım, fikriniz sizdə? Valla, mənim fikrim, nə deyim? Mənzura xanım, elə bir kədərli görsənir, niyə? Yo, nədən? Mən ümumiyyətlə xəyanəti sevmirəm. Yəni, kişi qadına qarşı diqqətli olanda, bu kişiyə xəyanət eləyən qadına mən çox pis baxıram. Ümumiyyətlə qarşılaşmışsınız Mənzura xanım xəyanətlə? Mən xəyanətlə qarşılaşmışam. Çox, yoxsa... Xəyanət olub da, hə. Olub və məsələn onu da bağışlamamışam. Yəni, o insan var hal-hazırda? Yoxdur, yoxdur indi. Ona görə, həmin xəyanətə görə? Xəyanətə görə, hə, bağışlamamışam onu. Ümumiyyətlə sevmirəm. Mən özüm də, yəni kimlənsə münasibət qururam. Ona belə bir el arasında söz var, it kimi sadiq. Yəni, mən çox it kimi sadiq oluram da o insana. Həndəvərimdə heç kim görsənmir. Bax, elə söhbət puldan düşmüşkən, bax, mən bayaq dedim ki, pula görə göz yuman qadınlar var da. Pula görə necə? Ümumiyyətlə, göz yumursuz, bax, həmin o xəyanətdən söhbət düşdü. Yox, necə pula görə başa düşməli, bax, necə? Qadınlarımız var ki, məsəl üçün onu görsə də, görsə də, bilsə də göz yumurlar pula görə. Yox. Niyə görə pula görə? Mənim pula ehtiyacım yoxdur, birinci. İkinci də ki, kişi qadınla münasibət qurursa. Var da, bax elə şov biznesdə. Qadına, yəni ailəsinə necə xərcləyirsə, uşağına necə xərcləyirsə, o münasibətdə olduğu qadına da o cürə baxmalıdır. Ona da pul xərcləməlidir, onun da problemlərini həll eləməlidir. Yəni, mən belə yəni, hiss eləyirəm. Yəni, özümü də o qədər səviyyə aşağıya da salmıram ki, yəni o mənə bugün hansısa bir hədiyə alıb, hansısa pulu veribsə, o gedib 1000 dənə oyun çıxartmalıdır, onu qəti əleyhinəyəm, mən o işləri sevmirəm, mən özüm kimi pak, təmiz bir adamla dostluq edirəm. Təşəkkür edirəm Mənzura xanım. Baxın, Elayiz müəllim, bugün şov biznesdə elə müğənnilər var ki, hətta ad çəkə bilərəm, amma hörmət əlamət olaraq ad çəkmirəm. Gedib haradasa oturub çörək yiyirlər və hesab gələndə müxtəlif bəhanələrlə, məsələn, telefonuna zəng gəlirmiş kimi və yaxud pul kisəsi maşında qalırmış kimi, belə deyə də el gündə desək, aradan çıxırlar. Münasibətiniz? Bu çox ayıb bir işdir. Belə şey eləmək olmaz. Həki imkanı yoxdur, başqa olar. Yox, heç imkanı yoxdur, gedib əyləşmə, oturma, ged evində yiyin. Əgər sən hansısa bir obyektdə, restoranda, kafedə, lokantiyada oturub yemək yiyirsənsə, qonaq olun desələr də,
siz o hesabı verməlisiniz. Bəli. Ödəməlisiniz. Çünki bizi hamı tanıyır. Bunu qıraq bir adam eləsə, bunu bir mühəndis eləsə, bir müəllim eləsə, heç kim bilməz. Amma aparıcını, aktrisanı, müğənniləri, hətta rejissorları tanıyırlar. Belə olmaz. Mən indi özümdən götürdüm. Dünən telefonumu təmirə verdim. Mən dedik, Elazi müəllim, sizə görə 10 manat. Yo, əvvəl dedi, qonaq ol. Lan, dedim, yox, hənə qonaq ol, o sözün acığım gəlir. Bəli, nə hörmət edirsən elə. Dedi ki, yox, dedi ki, bəs sizə görə 10 manat, başqasına başqa yoxdur. Başqasına neçə nəqə qiymət? O dedi, mən dedim, əşi, mənə dinən başqasına neçə qiymət? Dedi, 20 manat. Dedim, gələ 20 manat. Yəni, mən üzr istəyirəm. Yəni, Fərqanə xanım bu sözü dediyinə görə, mən bu açıqlayıram. Özümü tərif üçün yox. Nümunə kimi mən göstərirəm ki, qoy incəsənət işçiləri belə olsunlar. Pulun yoxdur, gedib restoranda oturma. Pulun yoxdur, bahalı paltar alma. O qədər keyfiyyətli geyimlər var, ucuz qiymətə keyfiyyətli geyimlər var. 30 manata kostyumlar var ki, gedib mütləq gərək 300 manatlıq gedib alasan. Valla 30 manat elə kostyum var ki, baxarsan deyərsən, bunun 1000 manat qiyməti var. Biraz manevrit eləsinlər də, belə olmaz. Yəni, bir nəfərə incəsənət adamı özün pis aparırsa, onun o pisi hamımızın payına düşür. Ona görə belə şeylər eləmək olmaz. Bayaq dediniz, deyərdim, qarşılaşmışsınız deyəsən, olub elə hesab söhbət. Yəni, ümumiyyətlə, mən elə şeylə qarşılaşmamışım. Oturduğum yerdə mənə, məsələn, deyiblər ki, Mənzura xanım pulu şotu çıxardan da şot çatıb. O başqa bir şeydir. Amma əslində, nəyə görə, mən orada ofisiantında hörmətini eləyirəm. Yəni, hər kəs əziyyət çəkir. Bugün hamımız evdən çıxırıq 1 manat puldan ötürü. Yəni, o ofisiant da çıxır 5 manat pul qazansın. O birisi də mən həmişə hörmət eləmişəm, yəni hamısını. Mən hamısını deyərdim, elə Nayda xanım da fikrini bilirsin, Nayda xanım. Valla, ay Fərqanə xanım, canımsan, o Bayla Mənzur xanım düzdür deyib ki, o insan əgər aradan çıxırsa, yəni, loru dildə desək, yadan şey, o şov bizsizsə baxmır. O, elə adam hər yerdə var, elə adam. Ancaq mənə elə gəlir ki, oradan əgər bizə hörmət edirlərsə, biz o hörmətlə sui-istifadə eləməməliyik. Yəni ki, hamı necə bizdə elə. İndi konkret olaraq mən lab ad çəkim. Şəmkir rayonunda oturmuşdum restoranların birində. Tədbir idi, dövlət tədbiri. Tədbirdən əvvəl dedim ki, qoy, sıra bir rahat yedik, yemək yedik. Oturub çörək yirəm, görürüm qonşu stoldan bir 4 nəfər axsaqqal yaşlı kişi mənə baxırlar. Bir baxdım, mən də gözlərini yayındım, sonra fikirləşdim ki, bəlkə salam vermək istəyirlər. Və mən onlara salam verdim, onlara da salam verdilər. Yeməyimizi, içməyimizi bitirdik, durduk, ayağa qalxanda ofisiant çağırdım, dedi ki, hesabınız çatıb. Dedim, ona necə çatıb? Necə yəni, yox, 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 falan gördüm, aqsaqqallardan biri yaxınlaşır, gördüm, aqsaqqal yaxınlaşır. İndi aqsaqqal ayıb da axı, mən özüm tez yaxınlaşdım ona, dedi, lazım, siz bizim qonağımızsınız. Dedim, ayaq saqqal, axı, belə olmaz da mən, neysə. Yəni, bu insanlar öz qonaqpərvərliyin, öz səxavətliyin, öz Şəmkir rayonunun, yəni o qonaqpərvərliyi, insanlığını, müsəlmanlığını, yəni türkçülüyünü yəni, göstərdilər ki, yəni biz beləyik. Düz, mən bunu istəməsəm də, onlar bu hörməti mənə elədilər, mən çox razıyam. Nəinki onlardan, Azərbaycan hər yerində bizə hörmət edirlər. Hörmət eləmək başqa şeydir, amma naxalinim, obrazım gedibsən, hesabı verməyəsən, o düzgün hərəkət deyil. Deyirlər ki, xəsis kişilər üstlərində az pul gəzdirirlər, nə deyirlər, düz deyirlər? Xəsis kişilər ümumiyyətlə üstlərində pul gəzdirmirlər. Bax, indi istəyərdim, bax, bilmirəm, bir xahişim olacaq. Çox maraqlıdır ki, Elariz müəllimin indi üstündə nə qədər pul var? Bilmək olar. Mənim deməli maşınımda, baza çoxda müəyyən qədər, yəni normal müəyyən məbləğ pul var. Sizi bu gün burdan da qonaq başqa bir yerə qonaq apara bilərəm. Burada da sizə stol aça bilərəm. Lazım, mən istəyərdim, bax elə indi bilərdim ki, sizinizdə böyük pullar barmaşın baza çoxunda gedək çəkək. Bu isə üstümdə cimdə olan bax gözlü var bulardı, var bulardı. Bu elə belə yəni. Bu yəni benzin üçün siqaret çəkmirəm. Konturu da elə aylıq bir dəfə vururam böyük məbləğ, onunla gedir. Bu elə belə demək olar ki, lazımsız pulumdur. Amma lazım olan pulum barda çoxdadır. Mənzur xanımın yanında nə qədər pul var hal-hazırda? Mənzur xanımdadır.
Gün götürsün onu. Elə xahiş eləyərdim operatorumuzdan, burada deyil, yanınızda deyil. Operatorumuzdan xahiş eləyim, Nayda xanımın çantasını gətirəldi. Çantalar ən böyük maaş 200 manat maaşdır. Yox, baxmadan Nayda xanım belə səxavətli qadındır, yiyib içən qadındır. Maaş alan Nayda xanım hansı gün ki maaş alır, həmin gün sumkasında pul olur, istəyir ki o 200 manatı tez xərcləsin dostlarına. Yavaş mənim, sizcə nə qədər olar orada? Mən deyim də 10 manat olar, ya 8 manat olar, ya 8 manat olar, çünki o aktrisadır. Elariz müəllimdən demək olar ki, bərabər. Elariz müəllimdən demək olar ki, bu 20 manatı da böyle olur. Çünkü pul olmasa da onun dostları var. Görsün. Görsün bu cür dostlardan da. İstəyərdim, sözünüz var. Sözüm deyəndə ki, bilirsiniz, mövzu çox xoşuma gəldi. Və bu mövzuda biz bugünkü verilişdə imkanlarla, kasıblarla xəsislərin və səxavətlərin fərqini göstərdi. Yəni, imkana aid deyil. Ola bilər, imkansız insanda o heç olarla işimiz yox. Amma imkanı olub xəsisliyə eləyən adamlar bizim iqtisadiyyatımızı ifliz vəziyyətə salırlar. Nəyə görə? Bu insanın imkanı var. Gələr, məsəl üçün, hansısa bir aktrisanı himayədarlıq eləyər, üzr istəyirəm, sevgili kimi yox, bir sənətkar kimi himayədarlıq eləyər. O aktrisa gedib o pulu supermarketdə xərcləyər. Orada satıcılar qazanar, bəli, orada satıcılar qazanar, müdiriyyət qazanır və s. O adamlar da pulu gedib oradasa xərcləyərlər və dövriyyədə pul olar. Bu bizim dövlətimizə, dövlətimizin iqtisadiyyatına xeyir olar. Amma imkanlı adam bu pulu götürür, belə saxlayır, yığır evində saxlayır, xərcləmir. Toy danışanda da rast gəlmirsən, gedirsən, görürsən, barı adam nə qədər deyib telefonda yalvarır ki, aşağı düş, aşağı, gedib baxırsan yox, ki, kasıb adam heç demir aşağı. Sən sözünə qüvvət deyim də, o qədər başıma gəlir. Varlı insan özü gəlmir toy danışmaq. Şoförünü göndərir, həmin gündə şoförə tapşırır ki, bir dənə burası çik, belə adi köynək, pamazı köynək, ged Elarizlə toy danışır. O da gəlir danışır. Baxıram ki, vay Allah, bunlar mənə dəvət edir. Sonra fikirləşirəm ki, insan da nə olsun kasıbdır. Hə, endirim elə, filan kasıbdan filan. Endirim eləyirsən, sonra gedirsən şallıq evinə girəndə, görürsən ki, sənin üçün yeni bir dünya açıldı burada. Amma əllərim bomboş. Yəni, sonra onda o insanlar başa düşmür ki, həmin toy daha gözəl keçə bilərdi. Amma onlar o həvəsi bizim içimizdə öldürdülər. Hə, bu pul da 1000 manat, 2000 manat artıq verir. Toy bir dəfə olan bir şeydir. Qoy mən orada, qoy onsuz da mən canımı qoyuram toylarda. Hə də. Yox, onsuz da mən toylarda canımı qoyuram. Ha, biləndə ki, burada 5 manat da artıq qazanacağım. Hə, bax, tərimi götürürüm, gedib çalışıram, vuruşuram ki. Elariz mənim həqiqətən gözəl toy idarə edir. Belə gözəl insandır, ümumiyyətlə gözəl insandır. Belə əziz qonaqlarım, Nayda xanım, buyurun. Yox, deyirəm, ümumiyyətlə gözəl insan, yəni biz sənət adamlarıysa, biz, məsələn, mən səhnəyə çıxanda, bunlar səhnə arenasına çıxanda ümumiyyətlə hər bir insan, tamaşaçın gözü görəndə biz canlı sənət deyirik də, biz şu şey üçün işləmirik ki, biz canlı sənətlə məşğul oluruq. Yəni o tamaşaçın üzünü görəndə, o xeyrxahlığı görəndə biz daha nə var hamısını qoyur, bütün enerjini qoyur. İnandırım sizə ki, Fərqan xanım, mən elə tamaşa oynayıram hər dəfə tamaşaçının üzünü görəndə, o necə həvəslə bula səhnəyə baxırlar, necə həvəslə gözləyirlər sənə hansısa bir sözü. Mən bütün enerjimi qoyuram orada səhnədə və evə gələndə mən tam boşalmış vəziyyətdə gəlirəm ki, artıq nə enerji, nə güc, qüvvə, heç nə qalmır məndə. Yəni ki, mən onu bir də gecə yatanda mən onu alıram. Odakı səhərə yaxın ancaq. Bəli. Aktyorluq, elə rejissorluq özü, müğənnilik, musiqiçi olmaq, yəni heç də çalışarkən adi bir fəhlədən az yorulmur. Nə qədər ki, fəhlə daş daşıyıb yorulursa, bəli, fəhlə nə qədər daş daşıyıb yorulursa,
müğənni də, aktrisa da, aparıcı da o qədər yorulur. Sadəcə olaraq mən biz onun müqabilində o pulu qazanmırıq axı. Nə qədər ki biz enerji sərf edirik. Ancaq xeyirxah insanlar sağ olsun ki bizə kömək edirlər həyat. Elə verilişimizin bu məqamında istəyərdim Cabir müəllimə təşəkkürümü bildirim. Çəkilişdə bizə şərait yaratdığına görə Qurd qapısı yaxınlığında yerləşən 502 restoranında ad günlərinizi, nişanlarınızı keçirə bilərsiniz. İstəyərdim əlaqə nömrələrini nəzərinizə çatdırım. 012 502 45 29 055 846 1313. Bir daha təşəkkür edirəm Cabir müəllimə. Məkanla bağlı sonda istəyərdim fikirlərinizi bildirəsiniz Elayiz müəllim. Xoşunuz gəldi? Məkan mənim çox xoşuma gəldi. 502 restoranı çox mənə ləzzət elədi. Həm bu şərait, həm zalın necə deyərlər, xoşa gəlimli olmağı. Xoşuma gəldi. Mütləq inşallah ki mən bu 502 restoranda bir tədbir eləyəcəm. Mən də Elarizin dediklərinə qoşuluram. Doğrudan da yaxşıdır, uyutnudur. Yəni burada nəsə tədbir eləməyə dəyər. Belə əziz qonaqlarım, təşəkkür edirəm gəldiyinizə görə, fikirlərinizi bildirdiyinizə görə. Mənə elə gəlir ki, çox maraqlı getdi verilişimiz. Sonda onu demək istəyərdim ki, 5 günlük dünyada biraz səxavətli və əl açıq olun. Sağ olun, salamat qalın əziz tamaşaçılar. Aşığından ki sen güzel, du gel nazlana nazlana, bana nazlana nazlana, du gel nazlana nazlana, sen gel nazlana nazlana, yarım nazlana nazlana, canım nazlana nazlana, du gel nazlana nazlana, sen gel nazlana nazlana, yarım nazlana nazlana, canım nazlana nazlana. Canım nazlana nazlana, bu gel nazlana nazlana, sen gel nazlana nazlana, yarım nazlana nazlana, canım nazlana nazlana. Aşık söhbət sazsız olmaz, gözəl gəlin nazsız olmaz, gözəl gəlin nazsız olmaz, dost arası sözsüz olmaz, dost arası sözsüz olmaz, bu gəl nazlana nazlana, bala nazlana nazlana, bu gəl nazlana nazlana, bala nazlana nazlana, bu gəl nazlana nazlana, sən gəl nazlana nazlana, yarım nazlana nazlana, canım nazlana.